Dostlar, satış söhbətində 3-cü addım müştəriyə məhsulun təqdim olunmasıdır. Müştərinin nə istədiyini, necə bir şey istədiyini dəqiqləşdirəndən sonra ona tam uyğun gələn, onun istəklərini ödəyəcək məhsulu seçib effektiv şəkildə təqdim etməlisiniz. Təqdimatın məqsədi müştəridə bu məhsulu almaq istəyini yaratmaqdır. Biz elə eləməliyik ki, elə təqdimat eləməliyik ki, danışdığımız müddətdə müştəri bizi saxlayıb desin ki, çox gözəl, əla, bu əsl mənim istəyimdidir. Mən alıram. Bax, belə bir effektiv təqdimatı qurmalıyıq. Əksər satıcıların təqdimatını dinləyəndə bizə elə gəlir ki, kataloqu dinləyirik. Satıcı məhsulunun xüsusiyyətlərini sadalayır, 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 hətta arada bir özündən danışır, şirkətdən danışır, biz belə yaxşı, bizim belə sertifikatımız, brend falan besmeçan. Sizə nəzər təsir bağışdır belə təqdimatdır. Əminəm ki, bu təqdimat 1 dəqiqədən sonra sizi yorur. Siz hiss edirsiniz ki, o öz məhsulunu həddən artıq şişirdir, qaldırır, belə bir təəssürat yarandırır. Bax, buna görə də biz anlamaalıyıq ki, müştəriyə bizim məhsul lazım deyil. Müştəriyə bizim məhsulların xüsusiyyətləri öz-özlüyündə lazım deyil. Müştəriyə lazım olan bizim məhsulumuzun ona verəcəyi faydadır. Məs bu səbəbdən biz təqdimatımızı qurarkən faydaların dili ilə danışmalıyıq. Faydaların dili ilə. Bu nə deməkdir? Bu deməkdir ki, biz məhsulumuzun hansı xüsusiyyətini deyiriksə, mütləq bu xüsusiyyətin ona verəcəyi faydanı da deməliyik. Gəlin bir misal çəkək. Görürsüz burada biz çox sadə bir məhsul seçmişik. Sadə olsa da çox keyfiyyətli, maraqlı bir məhsuldur. Bu Silit brendinə məxsus olan bir qazandır. Bu məhsulun birincə vacib xüsusiyyəti var. Birinci xüsusiyyəti ondan ibarət ki, o poladdandır. İkinci xüsusiyyəti odur ki, onun daxili səthi keramik təbəqə ilə örtülüdür. Sonra burada bu təbəqədə gümüş ionları var. Sonra gördünüz kimi bu qazanın qulpu içəri tərəfdə təmas eləmir bişirilən qidayla. Qulp ayrıdır. Və bu xüsusiyyəti var. Sonra növbəti xüsusiyyət odur ki, burada ıı, tam tökümdür. Yəni polad tam tökülüb alt hissə ilə digər tavalardan fərqli olaraq alt hissə ilə yan hissələr bir-birindən aralı deyil. Fikir verisənsə, mən bu xüsusiyyətləri sadalayanda sizin üçün bir qeyri-müəyyənlik yarandı. Yəni bu xüsusiyyətlər sizə elə bir şey demir. Lakin faydaların dili ilə danışdığımız halda, ola bilər ki, mənim təqdimatım sizdə ciddi bir istək yaratsın. Necə eləməliyik biz? Biz bir-bir xüsusiyyətləri deməliyik və hər bir xüsusiyyətin verəcəyi 1 və ya 2 faydanı da mütləq sadalamalıyıq. Tutaq ki, mən bu məhsulu təqdim edirəm evdar bir xanımə. O halda mən deyirəm ki, Nigar xanım, baxın bu tava poladdan hazırlanıb. Ona görə də o digər tavalardan fərqli olaraq çox möhkəmdir və uzun illər fasiləsiz işdədə biləcəyiniz onu təkrar-təkrar taba almağa ehtiyaz yaramayacaq. Ona görə də pulunuza qənaət eləmiş olacaqsınız. Bundan əlavə, bu qazan tam töküm olduğuna görə istiliyi hər tərəfə eyni cür yayır. Və burada bişirəcəyiniz yeməklərin dadı başqalarından fərqli olacaq. O daha ləzzətli, daha dadlı və daha təbii olacaq. Üstəgəl, bu qazanın içəri səthi metal keramika ilə örtülüdür. Keramika ilə örtülü olduğuna görə bişirdiyiniz qidaya metal metallar, ağır metallar keçmirlər. Bunun da sizin ailənizə, övladlarınızın sağlamlığına böyük faydası var. Beləcə bişirəcəyiniz qida daha sağlam, daha dadlı olacaq. Sanki siz yeməyi qazanda yox, təndirdə bişirirsiniz. Bax, elə dadəmə gələcək. Üstəgəl bu qazanın qulpu içəri səti ilə təmas eləmədiyinə görə, yemək bişirdiyiniz zaman bu qulp qızmır və siz heç əlcəkdən istifadə eləmədən belə bu qazanı istifadə edə bilərsiniz. Bilirsiniz Birisi, ki, indi mətbəxdə yemək bişirərkən hər dəfə əlcəyi geyinmək, soyunmaq diskomfort yaradır. Və bu tavalardan elə bir problem olmur. Siz rahat rahat mətbəxdə istədiyiniz işləri görəcəksiz və mətbəxdə yemək bişirməkdən zövq alacaqsınız. Bax, təqribən belə bir biz təqdimat hazırlamalıyıq. Fərqi yoxdur ki, siz nə təqdim edirsiniz. Bu qazan da ola bilər. Bu kompüter də ola bilər. Bu evdə ola bilər. Bu hansı xidmətlər ola bilər? Daha böyük layihələr ola bilər. İstənilən məhsul təqdim edərkən siz məhsulun xüsusiyyətlərini götürməlisiniz və o xüsusiyyətlərin yanınızdakı, qarşınızdakı insana verəcəyi faydalardan danışmalısınız. Bax, belə bir təqdimat müştərilərinizdə istək yaradır. Müştəri maraqlanır, müştəri suallar verir və sonundsa müştəri sizdən məhsul alır. Dostlar, Biz məhsulumuzu təqdim edən zaman sössüz ki, müştərilərdə müəyyən suallar yaranıla bilər. Hətta bir çox hallarda onlar etirazlar edə bilərlər. Bax bu etirazlarla necə işləmək lazımdır? Bunu biz növbəti videomuzda sizinlə işləyəcəyik. Buyurun, növbəti videoya baxın.